16 yaşında, 16 yaşında bir körpə qız, ağlı hələ kəmdir, uşaqdır. Hər şeyə qarşı gəlmək üçün bir butulka uksus içir. O da səsini belə şaqqıldayan vaxtı, təhsilini xod gedən vaxtı, ərəb qızı ləqəbi daşıyır, ərəb zəngülələri eləyir. Qızın səsi batır. Həkimlər hansı baxırlar və deyirlər, bu heç vaxt danışmayacaq. Dincələ bilər. Heç vaxt danışmayacaq. İllər keçir, o qız opera sinifinə girir. Sonra danışa da bilir. Ona görə də mən sənə hamıdan gözəl başa düşürəm. İllər keçir, mənim səsimdə, səslərimdə bir neçə də deyişik var. Biri çoxları deyir, yerindən bağını bağlaya bilməyənlər, səsi yoxdur. O səs, sizin nəcabiyyətinizdə səs, çatan səs var. Sadəcə səsin vaxtında biraz şılıqlıq eləmiş. Amma onunla da mən opera oxudum, onunla da mən muğamdan başqa eləşi oxudum. Amma orada 8 ay bundan öncə, bacım, çox yaxşı insanlar nə iləsə tətili zamanı mənim ikinci səfərə səsimi batırdılar. Ta bilmirlərdi ki, bu uksusdan sonra açılan səsi heç nədə batırmaq mümkün deyil. Allah. Biz inan ki, bu veliş aparanda, bax, operatorlar, uşaqlar Allah şahidi. Danışdığım anda, bax, uşaqlar hamısı da başına girir. Danışıram da, mətnini oxuyuram. Bugün görkəmli sənətkarımız Elnarə xanım, Abdullayeva qonağımızdır. Çox maraqlı, cümlənin ortasında səs gedirdi və bütün efir boyu verilişin səsini batdığı yerdə səsimi qaldırırlardı, danışıq səsimi. Efirə biz elə verirdik. Yəni, hadisə bir 5 ay biz o zülümü çəkdik. Süleymana təşəkkür bildirirəm, təsadüfən Süleyman. Kamran doktor da məni tanış elədi, amma sən demə ki, Kamran doktoru mən elə tələbəlik vaxtında mənim səsimi açan doktoruymuş. Onda gənc olmuşam, hafizəmdə qalmıyor. Çünki mən gedən kimi mənə danışdı mənim haqqımda. Ama dedim, doktor biz tanış, mən sizə falan yerə gəlmişəm. Mən adınızı unutmuşdum, amma üzünü ilk də görəndə dedim ki, doktor mən sizi tanıyıram oradasa. O da gülümsədi üzümə. Yəni, o bizim Kamran doktorumuz doğrudan da Allahdan sonra olan güclü bir peşəkar həkim varlıqdır ki, elmlə, indi 4-5-ci səfərdir gedirəm yanına, artıq oxumağa başlayacaq.